Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Almatı şəhər meriyasının qarşısındakı Respublika meydanında hərbiçilərlə silahlı şəxslər arasında atışma başlayıb. Konkret az bu barədə TASS-a istinadən məlumat verir. Meydana hərbiçilər gəldi, ixtişaşçıların təmizlənilməsi əməliyyatı başladı. İntensiv atışma gedir, TASS-ın əməkdaşı bildirib. Öz növbəsində Sputnik İsta Telegram kanalında şəhərdə atışmanın getdiyi xəbər verib. Meydanda atışma gedir, agentlik bildirib. Qeyd edilir ki, meydana 50-yə yaxın hərbi texnika, o cümlədən fır hərbiçilərlə dolu yük avtomobilləri cəlb olunub və meydan mühasirəyə alınıb. Meydanın mərkəzində ixtişaşların 200-ə yaxın təhrikçisi toplaşıb, bəzilərində odlu silah var xəbərdə qeyd olunur. Müxbirin sözlərinə görə ona yaxın atəş açılıb. Lakin atəş açan təhlükəsizlik qüvvələri deyil, agentliyin əməkdaşı əlavə edib. Xatırladaq ki, qiymət atımından sonra Qazaxıstanda etirazlar başlayıb. Bütün Qazaxıstan ərazisində fövqəladə vəziyyət elan edilib. Hökumət istefa verib. Nursultan Nazarbayev Təhlükəsizlik Şurasının sədri vəzifəsindən kənarlaşdırılıb.